Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Deməli, sınaq 13-cü izahına başlayaq. Birinci sual elektromaqnet induksiya bölməsinə aiddir. Deyir, sarğaca cərəyan şiddətinin zaman asılı qrafiki verilib, hansı hissələr doğrudur? Baxaq, 0T0 zaman aralığında induksiya cərəyanı yaranmır yazıb. Elektromaqnet induksiya qanunu epsilon bərabərdir. Mənfi delta fi bölünsün delta t'dir. Ya da epsilon bərabərdir, mənfi L vurulsun, delta I bölünsün, delta t'dir. Deməli, induksiya cərəyanı yaranmır deyir, bu doğrudur. Çünki 0T0-da bu hissədə, yəni qrafiki sabit verib. Yəni 1 doğrudur. T0, 2T0 epsilon zamandan xətti asılıdır. Xətti asılıdır, qrafikin anlamı nə deməkdir? Uşaqlar demək istəyir ki, yəni epsilon T-dən düz mütənasib asılıdır. Gəlin baxaq. Qrafikdə T0, 2T0 anında IT-dən özü düz mütənasib asılıdır verib. Əgər IT-dən düzdürsə, epsilon orada nədir? Sabit olmalıdır. Deməli, 2 yanlışdır. 3, 2T0-da induksiya cərəyanının istiqaməti dəyişir. Bu doğrudur. Çünki 2T0-dan sonra dönmə olub. 2T0, 3T0-da ən kiçikdir. Bu yanlışdır. Ən kiçikdir. Yox, əksinə. Bu xəttin uzunluğu digər T0, 2T0 xəttin uzunluğundan daha böyük olduğuna görə orada ən böyük dəyişmə olub. 2T0, 3T0 aralığında maqnit sili azalır. Doğrudur, çünki I azalır. Doğru cavablar 1, 3, 5, yəni B variantıdır. İkinci sual mexanik rəqslər dalğalar bölməsinə aiddir. Bizdən soruşur ki, şəkildə verilmiş dövrədə hansı lampalar yanar? Biz bunu biraz belə yaxınlaşdıraq. Düzgün qoşulma necədir? Məsələn, birinci lampada yarım keçirici dioddur. P tərəf müsbət, N tərəf mənfi, aşağıda mənfi, müsbət. 4 lampasında müsbət mənfi. Vakum diodunda isə bu hissə anodu göstərir. Anod qoşulur müsbətə, digər hissə, yəni bu hissə katodu göstərir. Katod da qoşulur hara? Mənfiyə. Baxaq, müsbət hissə gəlir. Hansının müsbəti ilə üst-üstə düşsə o işləyəcək. Deməli, bu işləmir. Bunun müsbəti ilə üst-üstə düşür, 3 işləyir. Gəlir, buradan çıxır. 2-nin də müsbəti ilə üst-üstə düşür, 2 də işləyir. Amma 1-in mənfisi ilə üst-üstə düşür, 1 işləmir. Deməli, doğru cavab 2, 3. Sonra 3-cü sual. Bir güzgüsünün həndəs optika bölməsi üzərinə şəkildəki kimi düşən şüa qayıdaraq 2 güzgüsünə düşür. Güzgülər arasında alfa bucağı nə qədər olmalıdır ki, ikinci güzgüdən əks olunan şüa eyni yola qayıtsın. Deməli, uşaqlar, düşmə bucağını tapmaq üçün bu şüa kimi belə düşür. Düşdüyü nöqtəyə perpendikulyar çəkirik. Deməli, bu hissə 50-dir. Bura 50-dirsə, burada 50-dir. Bu hissə neçədir? 40-dır. İşığın düşdüyü istiqamətdə təkrardan qayıtması üçün 2 mühit sərhədinə perpendikulyar düşməsi lazımdır. O sual var idi, 90 dərəcə olanda istiqamətini dəyişmir. İndi bu hissə 90-dır, bu hissə 40-dırsa, deməli alfa bucağı neçə dərəcə olmalıdır? 50 dərəcə. Yəni D variantı. 4-cü sual. Hansı elementin nüvəsini protonla bombardman etdikdə? Hansı element deyəndə uşaqlar yazırıq bir dənə X elementi. Protonla bombardman eləmək, üstünə 1-1 gəlmək. Alınır oksigen deyir 8, 16 və alfa, bir dənə də alfa zərəciyi. Alfa da helium deməkdir, 2, 4. Aşağıların cəmi 8 ilə 2-nin cəmi 10 verir. Bura 1-dirsə, deməli aşağısı 9-dur. Aşağısı 9 olan ikisinin arasında qalırıq. 16-ın üstünə 4 gələndə 20 eləyir. Bunun burası 1-dirsə, burası da 19 olmalıdır. Düzgün cavab Y variantıdır. 5-ci sual. R1, R2, 3R'dir. Kiçik diskin tezliyi, yəni bu N1 bərabərdir 360-dırsa, digərini tap. Uşaqlar, məsləhət görürəm ki, üstündə yazasınız. Bununki R-dir, bununki 3R-dir. Bilirik, qarşılı ötürmədə bir dənə periyod radiusdan düz asılıdır. Deməli, tezlik radiusdan tərs asılıdır. Yəni, R 3R, radius 3 dəfə artırsa, bu da 3 dəfə azalacaq. Neçə olacaq? 120. 120 nə? Dövr bölünsün. Dövr bölünsün dəqiqə. Saniyə keçəndə də aşağıya 60 yazsaq, 120-ni 60-a böləndə eləyəcək 2 saniyə. 6-cı sual. Biznes elektrik sahəsində hansı zərəci potensialı böyük olandan kiçik olana gedəndə kinetik azalır? Bilirik ki, ox istiqamətində potensial azalır. Yəni, F1, F2 yazsaq, F1-in potensialı F2-dən böyükdür. İndi bu da deyir ki, potensialı böyük olandan kiçik olana keçsin. Böyük olan F1-dir, yəni bu istiqamətdə hərəkət eləsin. Və kinetik enerji də azalsın. Düşünürük ki, o hansı zərəci idi ki, sahənin eyni istiqamətdə gedəndə kinetik enerjisi azalır və tapırıq ki, mənfi yüklü zərəci idi. Mənfi yüklü burada elektron var. Bir dənə, elə elektron var. Sonra 7-ci sual.
7-də deyir iplə bağlanmış M1, M2, 2M kütləli Newton qanunları bölməsidir. İp kəsilsə təcilləri nəyə bərabər olar? Uşaqlar, hal-hazırda F daşıyır bu ikisinin cəmini. İkisinin də cəmi biri M-dir, biri 2M-dirsə olur 3M vurulsun A-ya. İp kəsilsə M1 nə edəcək? Dayanacaq. Ona görə A1 nəyə bərabər olacaq? 0-a. İp kəsilsə, təkrardan F-in dartdığı kütlə nə qədər olacaq? 2MA. Yəni, kütlənin miqdarı 3M-dən 2M-ə düşəcək. Kütlə, amma eyni qüvvə olacaq. Tərəf-tərəfə bölsək, burada nisbətlər də tapa bilərsiniz. Burada birinci halda A2-nin birinci halıdır, daha doğrusu A2. Bu da A2 iştirikdir. Ya da şifahi də düşünə bilərsiniz ki, kütlə 1.5 dəfə azalırsa, təcil 1.5 dəfə artacaq. 8-ci sual. Dayağın üzərinə qoyulmuş bir cins çubuqlar tarazlıqdadır. Çubuqların kütlələrinin nisbətini tapın. Uşaqlar, M2 çubuğun ümumi kütləsi nə qədərdir? 3 damadır deyə. M2 çubuğunun kütləsi nə qədər olacaq? Tapsaq buradan. 3 mg. Gələk M1 çubuğunun kütləsinə. Bunun damaları 1, 2, 3, 4. Bu da olur nə qədər? 4 mg. İndi bunlar tarazlıqdadırsa qüvvə momentləri bərabər olacaq. Onda necə yazacaq? 3 mg vur. 3 mg-dən bura kimi neçə damadır? 2 bərabərdir 4. Gəlin bura 3 mg olan M2-dir də. 3 m2g vurulsun 2 bərabərdir. Eyni şey yazacağım. Prosta bir də rahat bir yerdən yazım. İcazənizlə. Deməli. Oy. Aha. Yazırıq ki, necə? 3 m2g vur qolu 2 bərabərdir 4 m1g vur. Bunun qolu neçədir? Buradan bura kimi? 3. Bu da eləyir 6 m2g bərabərdir 4 üçün 12. Tərəf-tərəfə böləndə neçə eləyəcək? 2. 9-cu sual. İşıq kvantları bölməsi. Deməli, bizdən nə soruşur? Deyir ki, əgər fotonun enerjisi çıxış işindən, əgər udulan fotonun enerjisi çıxışdan 5 dəfə böyükdürsə, yazırıq ki, Y foton bərabərdir 5A çıxış. 5 dəfə böyükdürsə, deməli, 5A çıxış, kinetik də 12-sə çıxış işini tap. Einstein tənliyi Y foton bərabərdir. Y kinetik üstə gəlinsin A çıxışdır. Foton yerinə buradan 5A çıxış qoysaq, 5A çıxış bərabər kinetikin də yerinə 12. 12 üstə gəl A çıxış, 4A çıxış 12 verəcək, A çıxış da verəcək 3. 10-cu sual. X oxu istiqamətini də hərəkət edən, deməli, X oxu deyirsə uşaqlar, o deməkdir ki, sürət müsbətdir. Hansı zaman intervalında kinetik azalıb? Kinetik azalıbsa, yavaşlayandır. Yavaşlayanda da sürət müsbətdirsə, təcil mənfi olmalıdır. Burada da təcillə qüvvə də eynidir. Qüvvə də mənfi olan bir dənə aralıq var. T3, T4. Cavab B variantıdır. 11-ci sual. Üfüqi hamar üfüqi səthdə 4M kütləli araba. Deməli, bu 4M-dir. 5V sürəti ilə hərəkət edir. Yuxarıdan da deyir bir dənə plastilin, M kütləli plastilin V sürəti ilə perpendikulyar düşür. Toqquşmadan sonra onların birlikdə sürəti nə qədər olar? Uşaqlar, bunlar perpendikulyar olduğundan toqquşmadan sonraki P-nin kvadratı bərabərdir. Toqquşmadan qabaq arabanın impulsunun kvadratı ilə plastilin impulsunun kvadratının cəminə. Toqquşmadan sonra bunlar birləşir deyə bunun yerinə qoyursunuz. 4M bu M-dir, 5M budur. 5M toqquşmadan sonraki sürəti V iştirik desək kvadratı bərabərdir P1, yəni araba 4M vur 5V, 4-5M 20MV-nin mötərizə kvadratı. Üstə gəlinsin plastilin də MV-dir deyə MV-nin mötərizə kvadratına. Bunu da hesablasaz, buradan V iştirixi tapacaqsınız 4V. Təqribi tapılmalıdır cavab burada. Tapılmalıdır deyəndə, yəni təqribi tapılır. 12-ci sual. Sərtliyi verib 300. X max'ı verib 20 santı, yəni 0,2 metr. Deyir ki, bu cismin kinetik enerjisinin zamanlı aslığını tap. Uşaqlar, bu X max olduğuna görə bizim buradan tapdığımız enerji tam enerji olacaq. K X max'ın kvadratı bölünsün 2. Yəni
300 vurulsun, %2'nin kvadratı %4 bölünsün 2. Bu da eləyəcək 6. Deməli, baxırsan ki, burada x maksimumdan başlayıb, sıfırdan başlamayıb, düzdürmü? X maksimumdursa, deməli, rəqqas hansı vəziyyətdədir? Ən kənar vəziyyətdə. Rəqqas da ən kənar vəziyyətdə olanda nə baş verirdi? Sürəti 0 olurdu. Sürət 0 olanda kinetik də 0 olacaq. Deməli, biz 0-dan başlayacaq və maksimal qiymətimiz 6-ya gedəcək. Düzgün cavab B variantıdır. Sonra 13-cü sual rəqs konturu elektromaqnit rəqslər dalğalar bölməsinə aiddir. Deyir, deməli, rəqs konturunda kondensatorun gərginliyi maksimum olanda U-nun qiyməti maksdırsa, nə sıfıra bərabərdir? Uşaqlar, kondensator maksimumdursa, sarğaca aid nə varsa minimumdur deməkdir. Amma qırıcılı induktivlik olmaz. Kondensator özü də maks olur. Bu da olmaz. Maqnit enerjisini götürə bilirik. Tam enerji də dəyişmir. Bu da olmaz. Deməli, yalnız 3 E variantı. 14. Cisim daşma səviyyəsinə qədər su ilə doldurulmuşdur. Soruşur ki, birinci qaba salındıqda müəyyən qədər su ikinci qaba töküldü və tarazlıqda olduğu üçün hansı ifadə doğrudur? İkinci qaba tökülən suyun həcmi birinci qabın həcminə bərabərdir. Deməli, burada ikinci qaba tökülən suyun həcmi birinci qabdakı suyun həcminə bərabər ola bilməz. Çünki sıxışdırdığı qədər Arximed qüvvəsinə bərabər çəkisi qədər suyu sıxışdırıb çıxardır. Bizdə də sonra tarazlıqdadır sözü deyir. Ona görə Arximed qüvvəsi bərabərdir götürürəm. Çünki tarazlıq halında F Arximed nəyə bərabər olur? MJ-yə. Cismin sıxlığı suyun sıxlığından kiçikdir. Bu da doğrudur. Çünki cisim suyun içinə daxil ola bilməyib. Ona görə 2-3. 15-ci sual vahidi Joule bölü Kelvin olan kəmiyyətlər. Uşaqlar, bu qaydalarda var. Bunlar nədir? Bosman sabiti və istilik tutumu. Bosman sabiti kinetik enerjinin düsturunda var. 2-də 3 KT. İstilik tutumu da böyük S bərabərdir. Q bölünsün delta T. Həm ümumi qaydalarda var, həm də ən son yazdığım rəqli qaydalarda var. Deməli, cavab oldu burada 1-4. Daha doğrusu 2-4. D variantı. 16-cı sual doyan buxar. Bilirik ki, doyan buxar görən kimi nə yazmalıyıq? P bərabərdir N KT, Rho bərabərdir N böl V. Sonra P-ni, N-i, T-ni, Rho-nu darələyirik ki, bunlar bir-birindən düz mütənasib asılıdır. Baxaq, deyir, buxarın təzyiqi azalır. Təzyiq azalsa, onda Rho da azalmalıdır, T də azalmalıdır. Ona görə qoyuruq bura. 1. Buxarın kütləsi azalır. Burada həcm azalır, kütlə azalır. Burada da sıxlıq azalır. Sıxlıq azalanda yenə də kütlə nə olur? Azalır. Ona görə 2-ni qoyduq ortaya. Kinetik dəyişmir. Kinetik dəyişmirsə temperatur dəyişməməlidir. Burada görürsünüz ki, temperatur azalır. Burada isə birinci qrafikdə Rho sabitsə temperatur da sabitdir. Ona görə 3-ü qoyduq digər tərəfə. İdeal qaz qanunlarına tabe deyil. Təbii ki, doyan buxardır deyə ortaya. Konsentrasiya azalır. Yenə də N azalırsa P, T, Rho azalmalıdır ikinciyə. Oldu cavabımız 3, 15, 24. Cavab A variantı. Sonra 17-ci sual. İki kondensatorun elektriği paralel birləşdikdə tutum. Uşaqlar, tutumu öncə tapaq. Q-nin düsturu nədir? SU. Birincinin tutumunu tapmaq üçün yazırıq S1 bərabərdir. Birincinin Q-su buradan 20-yə düşür. U-su da 50-yə. Olur nə? 20 bölünsün 50. Yəni 0,4. İkincinin tutumunu tapırıqsa, ikincinin Q-su düşür 20-yə, U-su düşür 100-ə. 20 bölünsün 100. Bu da eləyir 0,2. Qayda bilirik ki, paralel birləşmədə kondensatorların tutumu toplanılır. Onda 4-ün də üstünə 10-da 2 gələndə neçə eləyir? 10-da 6. Yəni düzgün cavab C variantıdır. 18. Cəryanın şiddətini ölçmək üçün. Uşaqlar sayğac gücü ölçür. Voltmetr U-nu, saniyə ölçən T-ni, elektroskop elektriklənməni müəyyən edir, termistor temperaturu. Cəryan şiddətinin gücün belə bir düsturu var. P bərabərdir UI. Buradan I-ni tapmaq üçün bizə nə lazımdır? Sayğac və voltmetr. Yox, nələ şeytana. Bağışlayın. Deməli, elektrik sayğacı, fikrim getdi. Elektrik sayğacı ölçür enerjini. Enerjinin də düsturu nədir? U, I, T. Deməli, bizə buradan I-ni ölçmək üçün nə lazımdır? W-nun, U-nun, T-nin cihazları. Ona görə 1, 2, 3-ü götürürük. Sonra 19-cu sual soruşur ki, yekun sahənin
yekun sahənin induksiyasının istiqamətini tap. Uşaqlar, hər biri üçün ayrı-ayrılıqda çəkək. Bax, bu maqnit, naqil ətrafında maqnit sahəsi yaranır və bir burulğan şəklində olur. Onun burulğanı olur bu. X-da sadə qrəbi ilə eyni olur, istiqamət olur belə üzü aşağı. Keçək digərinə. Deməli, kənardakının induksiyasını çəksək, bunun da burulğanı bu formada olur. Bəzən uşaqlar nə edir? Götürüb belə çəkirlər. Bax, bu burulğan, yaranan burulğan, bax, buna görədir. Bunun varlığına görədir. Burulğan da onun ətrafında yarana bilər. Yəni, əgər bu burulğan bunun içindən keçəcəksə, necə bu yaradır onu? Deməli, burulğan necə olur? Maqnitin, naqilin və yaxud da ətrafında yaranan maqnit sahəsinə görə, yəni belə bir şey çəkirik. Nöqtədə istiqamət sadə qrəbin əksi olur. Burada da olur nə? Toxunan üzü aşağı. Deyəsən, siləndə bu birisinin yaşılını sildim. Bu da aşağıda. İndi bu yekun ikisinin əvəzləyicisi nə olacaq? Başqa bir rənglə verim. 2 dənə bu boyda necə? Üzü yaman verdim. Aha, bu qırmızı ilə yaşılın da əvəzləyicisi olur. Necə? Bu istiqamətdə üzü aşağı. Bu istiqamətdə bir dənə üzü aşağı vektor. Gələ indi bu aşağıdakına. Aşağıdakı vektorun induksiyasını tapmaq üçün yenə bir dənə çevrə çəkirik. X olduğuna görə sadə qrəbi ilə neyini? Burada olur toxunan necə sağa. Uşaqlar, bu sarı xəttin uzunluğu balacadır. Qırmızı ilə yaşılın uzunluğu ikisinin 2 qatına bərabər olduğuna görə o daha böyükdür. Onda biz nə deyirik? Bunları belə bu formada belə tamamlasaq, əvəzləyici necə olur? Bu istiqamətdə, yəni 2 Y variantı. 20-ci sual. Sxemi verilmiş dəyişən cəryan dövrəsinə dəyişən cəryan deyir. Ampermetrin göstərişini artırmaq üçün nə etmək lazımdır? Gəlin baxaq. Rezistor qızdıranda müqavimət nə olur? Rezistordur deyə müqavimət artır. Müqavimətin də düsturu U bölünsün idi deyə müqavimət artanda I nə olur? Azalır. Bizə deyir ki, ampermetri artırmaq. Deməli, 1 olmaz. Kondensator lövhələrin arasında dielektrik daxil etməklə. Deməli, I-nin düsturu U bölünsün, XC-dir. Bu da U böl XC-nin yerində 1 bölünsün, omega C-dir. Buradan da tutumu açsaq, U, omega tutumun yerində epsilon 0 S bölünsün D olacaq. Onda baxırıq, dielektrik daxil edəndə, yəni bu epsilon. Epsilonun qiyməti artırsa, cəryanın da qiyməti nə olacaq? Artacaq. 2-ni götürürəm. 3, dəyişən cəryanın tezliyini artırmaq. Bəli, I omegadan da düz mütənasibdir deyə tezliyi də artırmağı götürür. 3 olur. Y variantı. 21-ci sual. Müxtəlif hündürlükdən sərbəst düşən M1, M2 kimi. Baxın aşağılar. Sərbəst düşmə deyir, hündürlüyü müqayisə edir. Çox uzatmaq istəmirəm. H-ın düsturu nədir? V kvadratı bölünsün 2J. Kütlə varmı? Yoxdur. Ancaq sürətdən asılıdır. Ona görə sürətə nə veribsə, H-a da onun eynisini götürürsünüz. A variantı. Bu səhifə biraz burada belə dönüb. Məcbur ekranı döndərməli olacam. Daha doğrusu siz döndərməli olacaqsınız. 22-ci sualda diffraksiya qəfəsi üzərindən normal istiqamətdə düşən ağ işığın ekranda ikinci tərtib spektrində şüaların meyl etməsi təsvir olunub 5 narıncı rəngə düşərsə. Deməli, uşaqlar, bilirik ki, diffraksiyada ən çox meyl edən rəng qırmızıdır. Yəni, ən sağa gedən qırmızı olmalıdır, qırmızı. Onda rəngləri düzək. Qarı, nənə, 80, yaşında, məxmər, gülə, bənzər, bənövşə. Yəni, sağa çox meyilli olan, belə çox əyilən bucaq altında qırmızı olur. Getdikcə də nə olur? Azalır. Onda bu da bizdən soruşur ki, bir hansı rəngdir? Buradan görürük ki, göy rəngdir. 23-cü sual. 15 saniyə müddətində yol yer dəyişmədə neçə metr böyükdür? Yol trayektoriyanın uzunluğudur. L bərabərdir. 60-dan gedirik 80-ə 20 metr. 80-də bir müddət sabit qalırıq heç nə. Sonra da 80-dən də düşürük mənfi 50-yə. Bu da mənfi 50-dən 80 çıxırsınız. O da eləyir 130. İkisini bir yerdə cəmləyəndə düz çıxdım. Bəli. Eləyir neçə? 150 metr. Yer dəyişmə nəyə deyilir? Başlanğıc və sonu birləşdirən düz xət parçasına. Başlanğıc və son deyəndə başlanğıcımız 60-dır, sonumuz mənfi 50-dir. O da 60 mənfi 50 bir isə 110-dur. Aradakı fərq nə qədərdir uşaqlar? 40 metr. 24. Sıxılmış yayın qarşısına kütləsi 4 kiloqram olan cisim qoyulub, yay açıldıqda sürtünmə misal 0.5 getdiyi yol. Bu qədərdir potensial enerji necə olur? Uşaqlar, bu tip ifadələrdə iş,
nəyə bərabər olur? Enerjinin dəyişməsinə. İşin düsturu nədir? Fs. F'in yerinə nə qoya bilərik? Mü mj vurulsun s. Yerinə qoysaz buradan deməli mü 0,5-dir. M 4'dür, J 10'dur, S də 1,6'dır. Bunu da hesablayanda eləyir cavab neçə? 32. 25-ci sual. İnduktivliyi 0,1 Henry olan konturdan keçən maqnit seli bu qədərdir. 2-ci saniyənin sonunda maqnit səsinin enerjisini tap. Uşaqlar, 2-ci saniyə deyirsə, gətirək burada fi-nin yerini 2 qoyaq. Onda fi bərabər olacaq 8 üstə gəlinsin 3 vurulsun 2-nin kvadratı. 4 4 12, bu da eləyəcək 20. W da bərabər olacaq nəyə? Fi kvadratı bölünsün 2 ilə. Yəni 20-nin kvadratı 400 bölünsün 2 vurulsun 0,1 edəcək 2000 Col. Milli cola keçəndə 1000-ə bölürəm, o da eləyəcək 2 milli col. Sonra 26-cı sualda deyir, polad yaydan asılmış yükün kütləsini 3 dəfə artırdıqda Yung modulu. Deməli, uşaqlar, Yung modulu SY bölü S0 düsturundakı Y-dir, ancaq növdən asılıdır. Yung modulu dəyişmir, bir səhvdir. Mexaniki gərginlik polad bərk maddədir. Görən kimi yazmalıyıq. MJ bərabərdir. Sigma S. Buradan da kütlə 3 dəfə artırsa sigmada nə olur? 3 dəfə artır olmalıdır. 2 səhvdir. Nisbi uzanma 3 dəfə artır. Deməli, MJ bərabərdir. Epsilon sigmanı açıram. Epsilon YS. M epsilondan düzdür deyə 3 dəfə artır. Bu düzdür. Sərtlik 3 dəfə azalır. K'nın düsturu SY bölünsün L0'dır. Burada da kütlə yoxdur. Ona görə kütlədən asılı deyil. 4 də səhvdir. Potensial enerji 9 dəfə artır. Bu düzdür. Niyə? Deməli, sigma 3 dəfə artırı gördük və yaxud da kütləndən götürsəz, potensial enerjinin düsturu nədir? Potensial bərabərdir. F'in kvadratı bölünsün 2K. Potensial qüvvə kütlədən düzdür. Yəni, kütlə 3 dəfə artanda qüvvə 9 dəfə artır. Ona görə enerji də 9 dəfə artır. 5 də doğrudur. Nisbi uzanma dəyişməz. Bu da yanlışdır. Çünki 3 artıq götürmüşük. Düzgün cavab 3-5. Sonra keçdik növbəti suala. Soruşur bizdən uyğunluğu müəyyən edin. Çox asan tipli sürtünmə qüvvəsi bölməsindən bir sualdır. Deməli, sürtünməni burada öncə hesablayırsınız. Mü M, J düsturu ilə mü var, M var, J var. Hamısını bir-birinə vuranda eləyir 50. Qraf birinci şərtə görə F1 70'dir. Yəni, dartı 70'dir. Burada özü qeyd edir ki, F dartıdır. Dartı sürtünmədən böyüdürsə 1-ə nə gedir? Bərabər yeyinləşən. Bərabər yeyinləşən qrafik burada bir A-dır, bir də Y-dir. Sonra 2 dartı sürtünmədən balacadır. Yavaşlayan gedir. Yavaşlayan C-dir. Sonra 50, 50 olanda dartı sürtünməyə bərabərdir. B və D-ni də 3-cüyə qoyursunuz. Sonra davam edək. 28. Cərəyan mənbəyinin ətraflı yazı suallarımız. Cərəyan mənbəyinin 2 ampermetr, K çarı kondensator qoşulub, K çarını qapadıqda ampermetrin göstərişi necə dəyişir? Uşaqlar, burada indi təzə bir şeydir. Əvvəl yazırdı ki, cavabınızı əsaslandırın. İndi cavabınızı əsaslandırmır, yazmırlar. Amma meyarlarda yazır ki, filan şeyə görə bu belədir, filan şeyə görə o elədir. Əgər yazmayıbsa, tam bal verilməsin. Ona görə də siz çalışın, həmişə tam açıqlamanı qeyd eləyəsiniz yenə də, amma düzlüyünə əmin olun da yazdığınız açıqlamanın. İndi burada deyir ki, cərəyan mənbəyini K çarını qapadıqda deyir. Deməli, uşaqlar, açar açıq olanda cərəyan gəlir, kondensator keçə bilmir, yəni A1 işləmir. Deyirsən ki, kondensator dövrədən cərəyanı buraxmadığına görə A1 ampermetr 0-dır. İkincidə isə cərəyan keçir, A2-nin qiyməti isə nədir? 0-dan fərqlidir. Açarı qapadıqda cərəyan gəlir, açarın yolu ilə keçir, gedir. Vəsə. Yəni, A1 0-dan fərqli qiymət alır. A2-dən keçmədiyinə görə isə A2-nin qiyməti 0-a bərabər olur. Buna görə deyirik ki, A1 0-dan keçdi, 0-dan fərqli bir qiymətə A1-in göstəricisi artdı. A2-nin göstəricisi isə 0-dan fərqli idi, sonra 0 oldu deyə azaldı. Mən oxla yazıram, vaxt az geçsin deyə siz imtihanda mütləq azalır, artır söhbətini qeyd edin. MK-in bölməsi bir sual. VT avtomatik görən kimi rho filan da varsa PV bərabərdir. NRT yazın. Nağdından.
Deməli, indi burada A-dan B-yə baxırıq ki, nədir uşaqlar? AB hissəsində də V sabitdir. BCD isə VT-dən düzdür deyə P sabitdir. V sabitdirsə AB hissəsinə nə deyirsiniz? İzoxor. Temperatur artır deyə nə? Qızma. İkinci hissədə P sabitdir deyə izobar. Temperatur artır, həcm artır deyə izobar genişlənmə də yaza bilərsiniz. İzobar qızma da yaza bilərsiniz. Gələk bunun qrafiklərinə. V sabitdir. Bilirik ki, V sabitdirsə rho da sabit olur. Temperatur artdığına görə təzyiq də artır. Bura qeyd edirsiniz. A, B. Sonra P sabitdir və temperatur artır. Temperatur artırsa sıxlıq və yaxud da həcm artır. Həcm artırsa sıxlıq nə olmalıdır? Azalmalıdır. Ona görə bu istiqamətdə. Bu da oldu B-dən C-yə. Aha, keçirik 30-cu suala. Kütlələri M1 3 kiloqramdır, M2 2 kiloqramdır yüklər. Deməli, göstərilib, deyir ki, 80 santı olarsa, bir dəqiqə, soruşur ki, buraxdıqdan sonra birinci cismin yerə dəyin anda kinetik enerjisini tap. Deməli, uşaqlar, dəyin anda kinetik enerjini tapmaq üçün bizə nə lazımdır? Kinetik enerjinin düsturu təbii ki. Kinetik enerjinin düsturu nədir? Y bərabər mv kvadratı bölünsün 2. Yazıram, Y bərabərdir mv kvadratı böl 2. V-ni tapmaq üçün mənə nə lazımdır? Bu H öndürlüyünü düşəcək axı bu belə. H-ın da düsturu nədir? Onda V-nin kvadratı bölünsün 2A. Tamam, neyiniyək? Gedək onda təcili tapaq ən birinci. Təcilin düsturu A bərabərdir. M2 çıxılsın, M1 bölünsün. M2 üstə gəlinsin, M1 vurulsun J. Bərabərdir. Şifaya gedim icazənizlə. 3 çıx 2, 3 üstə gəlinsin, 2 vurulsun J. A eləyəcək buradan neçə? 5. Bu düsturdan V-ni tapsaq, V bərabər olacaq. V bərabər olacaq. Kök altında 2AH-a. O da bərabər olacaq 2. A-nın qiyməti 5-dir. H-ın qiyməti 80 santıdır. Yəni 0,8-dir. 2, 5'im 10. O da eləyəcək kök altında 8. Sonra soruşur ki, bizdən kinetik enerjini. Sonra da Y bərabərdir yerinə qoysaq. M1 düşdüyünə görə. Aha. Nəsə cavab xoşuma gəlmədi. Dedim, vaxtı saxlayayım. Uşaqlar, burada hesabı səhv elədim. Burada A-nın qiyməti alınır 2. Aha. Deməli, A-nımızın qiyməti olur 2. A-nın qiyməti 2 olanda burada da yerinə 2 qoyanda 2, 2, 4, 4, 0, 8-ə vuranda 4, 8, 3 tam onda 2. Gətiririk, MV kvadratı bölünsün 2 də yerinə qoyuruq. MV kvadratı bölünsün 2 də biz bunu yerinə qoyanda onda olacaq kütləmizin qiyməti. M1 tərpəndiyinə görə 3, sürətin kvadratı 3, kök altında 3,2-nin kvadratı ilə 3,2 bölünsün 2. Bu da səhv eləmirəmsə eləyir 4,8 çox.